Yay aylarında xanımların etdiyi kosmetoloji prosedurlar üz dərisi üçün zərərli ola bilər. Bəs yay aylarında hansı kosmetoloji prosedurları etmək olar və hansıları olmaz? Bu sualı STV Xəbərin qonağı olan Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkim kosmetoloqu Leyla Məmmədova cavablayıb. Bəzən deyirlər ki, kosmetoloji prosedurlar olmaz. Yəni, əlbəttə ki, onlar... Və hansı prosedurlar olmaz, mən onun haqqında deyəcəm. Əsasən botoks, deməli, mexaniki peelinglər və fillerlər istifadə etmək olmaz. Ancaq zaten biz bunlardan istifadə etmirik inteqrativ müalicə mərkəzində. Və bioloji prosedurlardan istifadə etsək əgər, dərimizdə olan kollagen sintezini artırmış olarıq və simamız, dərimiz öz nəmliyini qoruyub saxlayar və beləliklə də yay fəslində dərimiz qurumaz, simamız qurumaz və hətta nəmləndirici kremə belə ehtiyac olmaz. Kosmetoloq həmçinin dərimizin gözəl olması üçün gündə 2-2 litr yarım su qəbulunun mütləq olduğunu vurğulayıb.